Revmatik testlər zamanı yoxlanılan analizlərdən biri antistreptolizin O və yaxud qısa desək ASO. Yüksək çıxarsan, bəzən valideynlər çox narahat olur ki, uşaqlarda revmatizm var və yaxud da ki, revmatoid artritə çevrilə bilər. Bu heç də belə deyil. ASO-nun yüksək çıxması uşağın keçmişdə hansısa bir vaxtda angina olmasından dəlalət edir və hazır ki, dövrdə uşağın şikayəti yoxdursa, heç bir dərman müdaxiləsinə, müalicəyə ehtiyac duyulmur və gələcəkdə də hansısa ağırlaşmaların olması demək deyil.